يا الله اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين. اللهم وفقنا بالتفهم والتفهيم. Dünənləri dərsimizdə bir dənə böyük səhvə yol vermişik. İnşallah onu düzəldək. Mərifədə, yəni o əsbab-ı tisədən biri dedik ki, mərifədir. Mərifəni biz demişik, əliflamı mərifə, bu səhvdir. Yəni dünənləri bunu səhv demişəm. Həmin o mərifədən məqsəd, yəni ki, ismi mərifə. Və əmməl mərifətu, ona görə onu bir dənə də təzədən oxuyuram. Mərifəni bir dənə təzədən oxuyuram. Keçəcək sonra hardan qalmışıq ora. Və əmməl mərifətu fələ yu'təbəru fi mən issərfi biha illəl ələmiyyə. Deyir, mərifə mötəbər deyildir. Mən isərfidə, yəni qeyri-münsərif olmaqda, məgər ələmiyyətlə. Yəni, ələmiyyət var, səbəbin biri. Yəni, ismin qeyri-münsərif olması üçün səbəbin biri ələmiyyət. Biri də nə olmalıdır? Mərifə olması olmalıdır. Aydındır, biz onu oxumuşduq əliflam. Əliflam, əliflamı tərif kimi oxumuşduq, bu səhvdir. Yəni, mərifə ismin mərifə olması. Aydındır. İndi keçək əsas mətləbə. Əmmə tərkib, tərkibdə qalmışdıq da. Əmmə tərkib, fəşərtuhu ən yəkunə ələmən, bila izafətin və la isnadin. Neçənci səbəbdir bu? Altıncı səbəb. Altıncı, yəni o 9 səbəbdən altıncısı tərkibdir. Tərkibin şərti budur ki, ələm olsun, izafə olmasın və bir dədə isnad verilməsin. Aydındır, heç nəyə isnad verilməsin. Tərkib 6 cürədir. 6 dənə tərkibimiz var. Tərkibi isnadi varımızdır. Tərkibi məzzi varımızdır. Tərkibi izafi varımızdır. Tərkibi təqyidi varmızdı, bir də tərkibi vəsfi varmızdı. Aydın, 6 cür tərkibimiz var. Bizim bu tərkiblərdən heç birisi ilə işimiz yoxdur. Bu tərkibləri qoyuruq kənara. Burada deyilən tərkib, tərkibi məzcidir. Məsələn, tərkibi məzci nə deməkdir? Bir var, deyirik ki, Əbdullah. Əbdullah. Əbdullah, yəni Allahın bəndəsi. Aydın, əbd bəndədir, Allahın üstünə nə olubdur? İzafə olunubdur. Buna deyilər, tərkibi isnadi. Aydındır, isnad verilib də Allaha. Yəni, bəndə isnad verilib Allaha. Və yaxud da izafə, tərkibi izafidir. İzafə olunub Allahın üstünə. Aydındır, Əbdullah. Bir də var ki, deyirəm ki, Əlirza. Əli Rıza. Hə? Əli başqa sözdür. Rıza başqa sözdür. Amma biz bunu gətirib bir nəfərin üstündə işlədirik. Əli Rıza ad qoyuruq bir nəfərə. Buna deyilər tərkibi məzci. Tərkibi məzci. Məsələn, ayaq qabı. Ayaq başqa şeydir. Qab başqa bir şeydir. Bunlar tərkib tapıblar, birləşiblər tərkib tapıblar bir-biri ilə. Amma ayaqqabı biz ayrı-ayrı şeyə demirik axı. Bir şeyə deyirik. Düzdür? Buna deyirlər tərkibi məzci. Tərkibi məzci əgər ələmdirsə nə olar? Qeyri-münsərif olacaq. Aydındır? Bax. Yetincisidir. Yetincisidir. Əmmə tərkib həmin əsbabdan, 9 dənə səbəbdən 7-cisi tərkibdir. Fəşərtuhu, onun şərti budur ki, ən yəkunə ələmən, ələm olsun. Özdə nə cürə ələm olsun? Bila izafətin və la isnadin. Nə isnad verilməsin, nə də izafə olunmasın. Yəni, tərkibin
O 6 dənə növü ki var, məsələn, deyir, tərkibi izafi, tərkibi məzzi, tərkibi nou'i, tərkibi vəsfi, tərkibi təqyidi. Bunlar olmasın, fəqət biri olsun, tərkibi məzzi olsun. Yəni, nə isnadi olsun, nə də izafi olsun. Aydındır, isnadi izafi demək də məqsədi bu. Kə, bələ, bəkkə. Kə, bələ, bəkkə. Bələ, bəkkə tərkibi məzzidir. Bələ başqa bir şeydir, bəkkə başqa bir şeydir. Amma gəlib ələm kimi işlənib, ad kimi işlənib. Yəni, məhəllə adıdır, bələ, bəkkə. Aydındır, bələ başqa bir şeydir. Başqa bir şey deməkdir. Bəkkə başqa bir şeydir. Amma gəlib, nə kimi işlənib, bir şeyin adı kimi işlənib. Bir məhəllənin adı, bələ, bəkkə. Aydındır, elə bələ, bəkkə, bələ, bəkkə. Bələ, bir söz, bəkkə, bir söz. Sən onun əvvəlinə bay hərfi cəri gətir, ya neynirsən, elə bələ, bəkkə kimi də qalacaq. Aydındır, öz halətini dəyişməyəcək. Yəni, münsərif olmayacaq, qeyri münsərifdir. Fəəbdullah, amma Əbdullah münsərifun. Münsərifdir, Əbdullah münsərifdir. Niyə görə? Lil izafəti. İzafə olduğuna görə. Aydındır, Əbdullah, Əbd. Muzaf, Allahi muzafun iləy. Yəni, izafə olunub. Əbd izafə olunub Allahın üstünə. Ona görə də tərkibi izafi olduğuna görə buna deyərlər nə? Münsərifdir. Və şabə qərnaha. Və şabə qərnaha, yəni şabə, yəni saçının tükü ağardı deməkdir. Saçının şabə qərnaha, yəni saçının tükü ağardı. Bu bir dənə cümlədir. Şabə qərnaha bir dənə cümlədir. Bax, ardına ona görə münsərifdir. Məbniyun lil isnad. Cümlə, məsələn, bəzi nəhv alimlərin nəzərinə əsasən, cümlədə hər şey bir-birinə nisbət verilir axı. Düzdür? Əgər nisbət verilməsə, cümlə yaranmaz, kəlam yaranmaz. Gərək nisbət verilə ki, bir-birinə kəlam yaransın. Bəzi nəhv alimləri deyirlər ki, cümlə bir-birinə isnad verildiyinə görə məbniyun lil isnaddır. Məbnidir, yəni heç vaxt haləti dəyişməz. Amma bəziləri deyirlər ki, nə məbnidir, nə də möğrəbdir. Nə də ki, qeyri-münsərifdir. Aydındır, nə məbnidir, nə də möğrəbdir. Yəni ki, məsələn, biz deyirik ki, şabə qərnaha. Şabə qərnaha bir dənə cümlədir də, düzdür, bir-birindən isnad verilmiş cümlədir. Bunu istəyir, əvvəlinə ba gəlsin, ya gəlməsin. Bu cümlədir də, cümlələ bizim işimiz yoxdur. Bizim sözümüz, işimiz, kəlmənindir. Aydındır. Şabə qərnaha deyir ki, məbniyun lil isnad. Məbni lil isnaddır. İsnad üçün məbnidir. Ona görə buna qeyri-münsərif deyilməz. Aydındır. Qeyri-münsərif nəyə deyilər tərkibdə? O tərkibdə ki, o tərkibi məzzidir. Yəni, iki dənə addır, iki dənə isimdir, tərkib tapıb bir-biri ilə, amma qoyulub bir şeyin üstünə. Məsələn, ayaq, qabı. Məsələn, hə? Ağa bəy. Ağa bəy. Məsələn, ağa başqa bir şeydir, bəy başqa bir şeydir, birləşib, tərkib tapıb bir-biri ilə, amma bir nəfərin adıdır o, ağa bəy. Məsələn, Məhəmməd Əli. Məhəmməd Əli. Məsələn, Məhəmməd Əli bu misallar deyə biz loru dində deyirik ki, öz dilimizdə tayin ki, gözəl başa düşək. Məsələn, deyirik ki, bələ, bəkkə, bələ başqa bir şeydir, bəkkə başqa bir şeydir, amma biz onu bir ad kimi işləyək, bələ, bəkkə. Da demirik, bələ, bəkkə, belə demirik, deyirik, bələ, bəkkə. Aydındır, yəni, bax, bu cür. Və ən nəhayət və əmməl əlifu və nunu zaidətan. Amma əlif və nunu zaid. Demişdir ki, 9 səbəbdən biri də nədir? 8-cisi əlif və nunu zaiddir. Bu əlif və nunu zaid deyəndə nəyi nəzərdə tuturuq? Onun şərti nədir? Fəşərtuhuma və bu əlif və nunu zaidənin şərti budur ki, inkanəta fil ismi ən yəkunə ələmən. Hər ikisi elə bir isimdə olsun ki, o isimlər nədir? Ələmdir. Məsələn, Kə İmran və Osman. İmranda və Osmanda əlif və nun var, əlif və nunu zaidə. Hər ikisi də ələmdir. Düzdür, ələm olduqlarına görə və bunlarda əlif və nunu zaidə olduğuna görə bu ələmlər, bu cür ələmlər nə olacaq? Qeyri-münsərif olacaq.
Bir səbəb bunların qeyri-münsərif olması üçün ələmiyyətdir, bir səbəbi də əlif-nun-i zayidənin olmasıdır. Fəsədan. Amma sədan sədan münsərifdir. Niyə görə sədan münsərifdir? Çünki deyir ki, ismu nəbətin. İsmu nəbətin. Nəbətin yəni nəbatatdan. Nəbətin yəni ismu nəbətin, yəni bitki adıdır. Sədan yəni bitki adıdır. Bitki adından işimiz yoxdur ki, ismi cinsdir. Sədan ismi cinsdir. Yəni bir bitki cinsinin adıdır. Məsələn, biz deyirik ya qanqal. Qanqalın növləri nə çox? Qanqal ismi cinsdir. Baxmayaraq ki, isimdir, ələmdir. Amma nədir? Cinsi bildirən ələmdir. Ona görə bu bizim dərdimizə dəyməz. Bu münsərifdir. Amma məsələn, düşür ki, məsələn, qanqalın adı ilə düşür filan qanqalı, o ələm olar. Bu ismi cinsdir. Aydındır? İsmi cins olduğuna görə münsərifdir. Bizim söhbətimiz gedir ondan ki, əlif və nun-i zaidə gəlsin, olsun bir dənə isimdə ki, o isim ələmdir. Aydındır? Osman və İmran kimi. Deyir ki, fəsədan ismu nəbətin, munsərifun. Sədan bitki adıdır, ismi cinsdir, munsərifun munsərifdir. Və in kanəta fis sifəti. Və əgər bu əlif və nuni zaidə, ola sifətdə, ola sifətdə fəşərtuha, əgər sifətdə olarsa, onun şərti budur ki, yəni hanı qaytaracaqsan sifətə. O şərtin sifəti budur ki, yəni hər sifətdə olarsa əlif və nuni zaidə, ona qeyri-münsərif deməzlər. Hansı sifətdə olanda, əlif və nuni zaidə hansı sifətdə gələrsə o qeyri-münsərif olar? Deyir, o sifətdə ki, onun şərti budur ki, ən la yəkunə müənnəsuha fəəlanətən. Onun müənnəsinin axırında tayitəniz olmasın, fəəlanətə vəznində olmasın. Aydındır? Məsələn, misal gətirir ki, səkran. Səkran və ətşan. Səkran, yəni məst kişi. Ətşan, yəni susuz kişi. İndi səkran müzəkkərdir, sifətdir də. Müzəkkərdir, sifətdir. Bax. Səkəran. Səkran. Hə? Və yaxud da ət-şan. Ət-şan. Hər ikisində əlif və nun-i zaidə var. Hər ikisində. Düz deyil. Amma bunlar heç birisi ələm deyil. Ələm deyil. Yox, yox, ələm deyil. Dedi yaxı, ya da sifətlə cəm olsun. Əlif və nun-i zaidə hər ikisi sifətdir. Amma bunları qeyri-münsərif eləyən şərti nədir? Çünki bunların müənnəsi nə səkranın, nə ətşanın müənnəsi fəalanə vəznində deyil. Yəni, tayitəniz götürməz. Səkranın müənnəsi nədir? Səkra. Əlifi mənqusən. Bunun müənnəsi, səkranın müənnəsi səkradır. Aydın, ətşanın müənnəsi nədir? Ətşa. Məsələn, demək istəyirsən ki, susuz qadın, gərək deyəsən ətşa. Aydın, demək istəyirsən məst qadın, deyəcəksən səkra. Aydındır. İndi, məsələn, gəlir nədman. Nədman. Nədman, yəni ki, peşman olan kişi. Aydın, sifətdir də. Sifətdir, əlif və nunu zaidəsi var. Biz deyirik ki, bu qeyri-münsərif deyil, münsərifdir. Deyirsən ki, baba, axı sən dedin ki, əlif və nun-i zaidəsi olsun və sifət olsun. Bu əlif və nun-i zaidəsi var və sifət də var. Hər iki səbəb cəm oldu bunda, niyə görə münsərifdir? Deyəcəksən ki, çünki nədmanın müənnəsi nədmanətundur. Nədmanətun. Tayitəniz gəldi. Gördün? Tayitənin fəalanətə vəznində. Əgər o sifət ki, onun müənnəsi fəalanət vəznində bağlanırsa, o münsərifdir.
Amma o isi o sifət ki onda əlif və nun zaidə var, amma onun müənnəsi fəlanət vəznində deyil, o qeyri-münsərifdir. Aydındır? İllə, bu vəzindən söhbət edirdin de. Bəli, bəli, bəli. Bax, məsələn, ətşanın məsələn, müənnəsi gəlməz ətşanət. Ətşanətun. Belə gəlməz. Ətşa gələr. Bəli. Səkranın müənnəsi səkranətun gəlməz. Səkra gələr. Aydındır? Amma nədman, baxmayaraq ki, heç bunlardan ayrılmır. Amma bunun müəlləsi nədir? Nədmanətdir. Ona görə münsərifdir. Aydındır, başa düşdüm. Demək, əlif və nun zaidənin şərti nə oldu? Əlif və nun zaidənin şərti o oldu ki, ələmlə bir yerdə cəm olsun, sifət olsun, sifətdə işlənsin, amma o sifətin də şərti budur ki, o fəalanət, onun müəlləsi fəalanət vəznində olmasın. Aydındır. Görsün, burada iki dənə şərt gətirir usta. Yəni, deyir ki, bunların ikisindən biri ilə gəlsin. Məsələn, fərqi yoxdur. Məsələn, belə deyək ki, deyir ki, bu şeylərlə cəmləşə bilər. Məsələn, əlif və nun-i zaidə bu ikisindən biri ilə cəm ola bilər. Ya ələmdən cəm olacaq. Ya ələmdən cəm olacaq. Oldu iki səbəb. Biri əlif və nunun səbəbin biri əlif və nunun zaidə, səbəbin biri də nədir? Ələmiyyət. Ya bu ələmdən cəm olacaq bir yerdə, ya da ki, cəm olacaq o sifətlə ki, onun müənnəsi fəalanə vəznində deyil. Aydındır, yenə də iki dənə səbəb oldu. Aydındır. Və yaxud da ola bilər ki, heç məsələn, ikinci bir səbəb olmasın, elə bir səbəb özü olsun, bir səbəb də başqası. Başa düşdüm. Ya bax, demir də, yəni bu ikisi ilə gəlsin, ikisindən biri gəlsin. Bəli, ikisindən biri ilə gəlsin. Yəni şərti budur ki, əlif və nun zaidənin şərti budur ki, ya ələmlə gəlsin, ya da o sifətlə gəlsin ki, onun müənnəsi fəalanə vəznində deyil. Aydındır. Deyir ki, və inkanəta fi sifəti, əgər əlif və nun zaidə sifətdə olarsa, Fəşərtuha, həmin o sifətin şərti bu olarsa ki, ən la yəkunə müənnəsuha fəalanə, müənnəsi fəalanə vəznində olmasın, ki, səkran və ətşan, ətşan və səkran kimi. Fənədman, amma nədman münsərifun. Nədman münsərifdir. Niyə görə? Livucudi nədmanətun. Çünki onun müənnəsi nədmanətundir, yəni fəalanət vəznindədir. Aydındır. Amma vəznul feyl. Amma feylin vəzni. Vəznul feyl deyəndə nəyi başa düşürük? Bax, mən sənə deyim. Sərfidə keçmişik. Feylin özünə məxsus vəzinləri var. Feylin vəzinləri bir neçə dənə hissəyə bölünər, qismə bölünər. Bəzi vəzinlər var ki, feylin bəzi vəzinləri var ki, onlar heç ümumiyyətlə isimdə yoxdur. Həmin o vəzinlər isimdə yoxdur. Bəzi vəzinlər var ki, onlar isimdə var, feildə belə bir vəzin yoxdur. İsmə aid olan vəzinlər. Sırf ismə aid olan vəzinlər. Elə vəzinlər var ki, onlar isimdə var, amma feildə yoxdur. Bu iki oldu ki, üçüncüsü budur ki, bəzi vəzinlər var ki, o vəzinlərin çoxsu feildə var, azı isimdə var. Yəni, feildə çox işlənər, isimdə az işlənər. Hə? Bəzi vəzinlər var ki, oldu üç, bəzi vəzinlər var ki, isimdə çox işlənər, feildə az işlənər. Aydın, indi vəznul feil deyəndə onu nəzərdə tutur. Yəni, hansını nəzərdə tutur? Yəni, o vəzin ki, isimdə çox feildə az işlənir. İsimdə çox feildə az işlənir. Bax, deyir ki, əmmə vəznul feil fəşərtuhu ən yəxtəssə bil feil. Deyir, vəzni feil deyəndə onun şərti budur ki, o vəzin məxsus olsun feilə. Feildə çoxdur, isimdə azdır. Nəhvu, Zərəbə və şəmmərə. Zərəbə və şəmmərə. Fəalə vəzni
feildə çoxdur da. Bəli. Zərəbə, zəhəbə, nə bilim, nə şəmmərə, həmçin. Aydındır? Və illəm yəxtəssu və illəm yəxtəssu bihi əgər, məsələn, xüsuslanmasa ona, yəni feilə xüsuslanmasa, sırf feilə xüsuslanmasa, fəyəcibu ən yəkuna fi əvvəlihi ihda hərful muzari. Hərful muzari. Deyir, əgər xüsuslanmaya sırf feilə, lazımdır ki, onun əvvəlində muzari hərflərindən biri olsun. İhda hərful muzari. Yəni, ətəyinə hərflərindən biri olsun. Vəla yədxuluhul ha. Öz də ona taytəniz daxil olmasın. Hadan məqsəd taytəniz. İndi başa salacağım. Məsələn, yəşkur. Heç oranın misalını vurmuram. Öz misalımızı vururam. Öz beynimizə gələn misal. Yəzid. Ələ lənətullah əleyh. Hə? Yəzid. Adam adıdır ya yox? Əslində adam adı deyil, meymun adıdır. Amma adam adı kimi götürürük də Yəzid. Düz? Yəzid adam adı olmasına baxmayaraq. Fel vəzninə oxşardır, oxşardır. Əvvəlində ətəyinə hərfi var. Yəzid. Aydındır. Bu ələm vəzni feillə cəm oldu, olmadı? Oldu. Ona görə oldu nə? Qeyri münsərif. İndi Yəzidin müənnəsi nə cür olar? Yəzidin müənnəsinə axırında taytəniz gətirilməz. Taytəniz Yəzidət deyilməz. Aydındır? Taytəniz bağlanmaz bundan. Yəni bu elə olduğu kimi də qalar. Onda bu elə kişiyə məxsus olan, yəni atdı qalar elə bu cürə. Amma vəzni feil var. Yəzid. Hə? Vəzni feil olduğuna görə buna nə deyirlər? Qeyri münsərif. Əvvəlində ətəyinə hərflərindən biri var. Yəni bu vəzin, sırf məxsus deyil feilə, fəələ kimi. Fəələ kimi, məsələn, zərəbə və şəmmərə kimi. Bu vəzin feildə çox işlənir, isimdə az işlənir. Amma isimdə gəlib işlənərsə, nə olar? Qeyri münsərif olar. Məsələn, nərcis. Nərcis. Vəzni feildir. Əvvəlində ətəyinə hərfi var, nun. Yəni, mütəkəllim məlqeyirdə işləyən nərcisu, ərcisu, nərcisu. Hə? Bəli. Feilə salanda, feil vəznindən salanda ərcisu, nərcisu. Amma nərcis bizim üçün feildir. Xeyr, qadın adıdır bir dənə. Nərcis, düzdür. Amma feil vəznində. Başa düşdün? Feil vəznində. Və nərcis sözünün də axırına taytəniz gətirilməz. Aydındır. Nərcis ətun deyilməz. Aydındır. Yəni bu vəzinlər Yəzid və Nərcis bu vəzinlər feil vəznində olsun, ələm olsun, amma taytəniz də qəbul eləməsin. Vəla yədxuluhul ha, yəni onun axırına taytəniz gəlməsin. Və yaxud da təğləb. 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 Adam adıdır. Bunu görsün, cümlədə çaşacaqsan ki, feildir ya isimdir. Bunu cümlədən biləcəksən ki, feildir, isimdir. Aydındır cümlənin məzmunundan. Təğləb, feilin muzari kimi əvvəldə ətəyinə hərfi var. Var. O ətəyinə feilə məxsus deyil. Ətəyinə hərfləri feilə məxsusdur. Amma bunu gətirib, elə bil ki, ad kimi işlədiblər. Nərcis, məsələn, bunların əvvəlindəki ətəyinə hərfi dör ki, biz deyirik, oxşardır. Başa düşdün? Oxşardır. Bunlar heç ətəyinə hərfi dör ki. Bunlar oxşardır. Sadəcə feilə oxşa elə bir addır ki, bunlar feilə oxşayır. Aydındır? Feilə oxşadığına görə olublar qeyri münsərif. Bu vəzin feildə çoxdur, isimdə azdır. Aydındır? Bu onu demək istəyir. Məsələn, zərəbə kimidir. Şəmmərə kimidir. Və təğləbin də sonuna taytəniz gətirilməz. Aydındır? İndi bax. Və vəznul feil. Amma vəzni feil. Vəzni feil deyəndə nə başa düşürük? Fəşərtuhu ən yəxtəssə bil feil. Vəzni feilin şərti budur ki,
məxsus olsun feylə. Nəhvu zərəbə və şəmmərə kimi. Fəələ vəzni yalnız məxsusdur feylə. İsimdə heç vaxt işlənməz. Aydındır? Və illəm yəxtəssu bihi, amma deyir, əgər sırf feylə məxsus olmasa, yəni isimdə də işlənsə, nə lazımdır? Fəyəcibu ən yəkunə fi əvvəlihi ihda hərfil muzari. Yaxşıdır ki, vacibdir ki, onun əvvəlində muzari hərflərindən biri olsun. Muzari hərflər deyəndə, yəni ətəyinə hərflərin. Biri olsun, vəla yədxuluhul ha. Onlara ha daxil olmasın. Aydındır. Məsələn, kə əhmədə, əhməd kimi. Əhməd əfələ vəznindədir. Feil vəznindədir. Amma ələmdir. Hə? Ələmdir. Ələm olduğuna görə özdə axırına da tay-tənis daxil olmaz. Aydın? Və ona görə də qeyri-münsərif. Və yəşkur. Və yəşkur da ələmdir. Adam adıdır. Amma görsən feilə oxşuyur. Feil müzariyə oxşuyur. Və təqlib və yaxud da təqlub. Yəni, indi hər nə cürsə deyilibsə. Bu da ələmdir. Yenə də müzari feilinə oxşuyur. Və nərcis və nərcis də həmçin feil müzari oxşuyur. Ələmdir. Amma nədir? Vəzni feildir. Ona görə də qeyri münsərifdir. Bax, dörd dənə ətəyinə hərflərin dördünə də misal gətirdi ki, yəni, amma dördü də ələmdir, heç birisi feildir. Əhməd, ətəyinə hərflərindən biri, əvvəlində əlif məsələsi, yəşkur, əvvəlində ya, yay müzariə, təqlub, əvvəlində tay müzariə, nərciz, əvvəlində nuni, mütəkəllim, məli qeyr. Aydındır. Fəyəməl münsərifun. Amma yəməl münsərifdir. Yəməl münsərifdir. Yəməl feil vəznidir, düzdür. Yəməl amma ələmdir burada. Ələmdir burada. Feil vəznində olmasına baxmayaraq, yəməl ələmdir. Yəməl bir cür dəviyə deyərlər. Dəvənin sortudur. Yəməl. Bəs niyə görə bu yəmələdir də, əgər ələmdirsə, vəzni feil də var? Var. Qeyri münsərif olmalıdır da, bəs niyə görə yəməl münsərifdir? Çünki yəməlin axırına tay-tənis daxil olur. Naqətun yəmələtun. Tay-tənis daxil olur. Amma deyə bilməzsən, nərcisətun, təqlibətun və yaxud da əhmədətun. Onda belə çıxır ki, bu vəzinlə rol oynanır ki, burada bir dənə tay-tənis olur. Yox, tay-tənis qoşulmasa. Vəzin rol oynayır da, bax. Məsələn, deyirsən ki, nərcis. Nərcis, məsələn, ələmdir. Hə? Nərcis niyə görə deyirsən ki, qeyri-münsərifdir? Deyirsən ki, birinci səbəbi budur ki, ələmdir. Bəs ikinci səbəbi nədir? İkinci səbəbi deyirsən ki, vəznul feildir. İkinci səbəbi vəznul feildir. Vəznul feil. Yəni, feillə cəmlənib. Aydındır, feil vəzni ilə cəmlənib. Nərcis. Məsələn, deyirsən, Əhməd. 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 Əhmədi şeyə salanda, feilə salanda yəhmidu olur da. Yəhmidu, yəhmidanı Əhməd, nəhməd. Əhmədu, nəhmədu. Sonu. Əhməd, niyə görə qeyri-münsərifdir? Deyəcəksən ki, birinci səbəb budur ki, ələmiyyət. Adam adıdır. Düzdür. İkinci səbəb nədir? Vəznul feil. Vəznul feil var onda. Bəs indi deyirsən ki, vəznul feil var. Hər vəznul feil, yəni qeyri-münsərif eləyər ələmi. Deyirsən ki, yox. O vəzni feil ki, onun müənnəsində tay-tənis daxil olmayacaq. Hə? Və yaxud da tay-tənisi qəbul eləm. Əhməd, Nərcis, Təqlib, Yəzid, bunlar tay-tənis qəbul eləmirlər. Yəməl də, məsələn, ərəbdir də, Yəməl gəlib ki, mən bu dəvənin adını qoyuram Yəməl. Yəməl, bu dəvənin adını qoyuram Yəməl. Hə? Deyir ki, mən bu dəvənin adını qoyuram Yəməl. Yəməl əslində feil idi də, amma ərəb gətirdi bunu ad kimi istifadə elədi bir dəvənin üstündə. Deyirsən ki, Yəməl ələmdir. Amma bu Yəməl tay-tənis qəbul edir, Yəmələtun olur. Bu tay-tənis qəbul etdiyinə görə, bu bizim üçün münsərifdir. Bayaq dedi ya, ətşan, məsələn, səkran məsələsində. Məsələn, ətşanla səkranın müənnəsi tay-tənislə bağlanmır.
olur səkra və yaxud da ətşa. Amma nədmanın müənnəsi taytənislə bağlandığına görə o münsərifdir. Məsələn, nədmanətun olur, fəalanət vəznində. Aydındır. Yəni, bunları qəşək yadında saxla. Hə. Fəyəməl münsərifun. Fəyəməl, amma deyir, yəməl münsərifdir liqəbulihi ta. Tayı qəbul etdiyinə görə. Yəni, tay tənisi qəbul etdiyinə görə. Kəqulihim. Himdən məqsəd, yəni ərəblərin sözü kimi. Him qayıdır ərəblərə. Hum. Orada zəmir hum qayıdır ərəblərə. Kəqulihim ərəblərin dediyi kimi naqətun yəmələtun. Bax görsən, yəmələn aqlına tay tənis gətirdi. Aydındır. Hindi. Və ələm. İnna kulla ma yushtaratu fihi al-alamiyya. Ha, bir dənə diqqətim məndə olsun. Bax. Əvvəl misala diqqətlə qulaq as. Tayin ki mətləb gözəl aydın olsun. Bu misalı başa düşdünsə mətləb aydın olacaq. Misalı başa düşmədin mətləb aydın olmayacaq. Namazın düzgün olması üçün ən ümdə şərt nədir? Dəst namaz. Düzdür? Dəst namazın varsa, namaza başladınsa, namaz tamamilə, yəni tamam elədin, namaz demək düzdür. Aydındır? İndi dəst namazı almışsan, namaza başlamışsan, namazın ortasında dəst namaz pozuldu. Məsələn, yuxuya getdi. Namaz kullən batil oldu, olmadı. Yəni, bir dənə dəst namazın aradan getməsi ilə namazın kullən batil oldu. Və yaxud da, məsələn, dəst namaz almışdın, namazı qılırdın, namazın ortasında dəst namazı batil eləyən şeylərdən biri oldu. Namazı axırı qədər çatdırsın belə, namaz nədir? Batildir. Çünki dəst namaz batildir. İndi elə bir şey var ki, onun aradan getməsi namazın batil olmasına səbəb ola bilməz. Məsələn, namazı qılırdın, dəst namazın da var idi, hər bir şey qaydasında, qunut yadından çıxdı, tutmadın. Qunutu tutmamağın namazı batil eləyər eləməz? Eləməz, namaz bərbadır. Düzdür? Bir də ki, elə şeylər var ki, heç ümumiyyətlə namaza adiyyəti yoxdur. Olsa da olar, olmasa da olar. Qunut müstəhəbbatdandır. Yaxşıdır ki, olsun. Hə? Amma elə bir şeylər var ki, heç onun olub-olmamasının namaza dəxaləti yoxdur. Məsələn, ayağı qalxanda bi havlillahi əqumu və əqud demək. Və yaxud da səmi Allahu limən həmidə demək. İstəyirsən deyir, istəyirsən demə. Amma qunut istəyirsən deyir, istəyirsən demə deyir. Qunut müstəhəbbə əkiddir. Ki, yəni gərək deyəsən. Yaxşıdır ki, gərək deyəsən. Aydındır. Yəni, belə deyək də, məzəmməti var ki, yadında ola-ola qunutu tərk edəsən. Məsələn, belə bir şey. Amma səmi Allahu limən həmidəni tərk eləməyin nə məzəmməti var, nə də, yəni, mübah bir məhz, özün bilərsən, deyirsən, demirsən, demə. Aydındır. İndi burada da məsələ bir neçə hissəyə bölünür. Bəzi isimlər var ki, İsmi qeyri-münsərifdən söhbət eləyir, ya. İsmi mörəb, qeyri-münsərif. Bəzi isimlər var ki, ələmiyyət onda şərt idi. Ələmiyyət onda şərt idi. Əgər ələmiyyət aradan gedərsə, kullən kəlmə batil. Bəzi isimlər var ki, ələmiyyət onda şərt deyil, amma ələmdir. Ələmiyyətin aradan getməsi ilə qeyri-münsərif olması, yəni aradan getməsə, elə qeyri-münsərifliyi qalar yerində. Ələmiyyət aradan getsə də. Amma bəzi yerlər var ki, heç ümumiyyətlə ələm olub-olmamasına heç ehtiyac yoxdur. Aydındır? Bəli, qeyri-münsərif. Burada yəni indi ondan söhbət edilir. Aydındır? Bir də açıqlayız. Misalı qəşəyə başa düşdün, misalı başa düşdünsə bunu da başa düşəcəksin. Fələm, bilginən. İnna kulla ma yushtaratu fihi al-alamiyya. Həqiqətən hər o şey ki şərt olub onda ələmiyyət. Yəni hər o ismi mürəb ki, qeyri ismi mürəb qeyri münsərif ki
onda şərt olunub ələmiyyət və huvət tənis bitta vəl mənəvi vəl ucmə vəl tərkib vəl ismulləzi fihil əlif və nuni zaidətan. Yəni, ələmiyyəti şərt olan səbəblər hansılardır? Deyir, ələmiyyəti şərt olan isimlər tənis bitta və yaxud da tənis mənəvidir, ucmədir, tərkibdir, ya o isim ki, onda əlif və nuni zaid vardır. Aydındır, bunlarda ələmiyyət şərtidir. Əgər tərkibdə ələmiyyət olmasa, səbəbin biri ola, ələmiyyət olmaya, demək o qeyri-münsərif deyil. Və yaxud da, məsələn, deyək ki, o isim ki, onda əlif və nuni zaid var, amma ələm deyil. Amma ələm deyil, o münsərifdir. Yəni, bizim mətləbimizdən xaricdir. Yəni, şərtidir ki, bu saydığımızlar var, ha? Tənis bitta və mənəvi. Tənis bitta, yəni ta ilə müənnəs olmuş və yaxud da mənəvi müənnəs. Məsələn, Təlhə və Zeynəb kimi. Aydın. Və ucmə, yəni əcəm adları və tərkib və o ismi ki, onda əlif və nunu zaid var. Bunlarda şərtdir ki, hökmən ələm olsunlar. Aydındır. Başa düşdün? Bunlardan hökmən ələm olsun. Şərtdir ki, yəni səbəbin biri hökmən ələm olsun. Hə, səbəbin biri. Hə, səbəbin biri hökmən ələm olsun. Biri, məsələn, deyək ki, səbəbin biri nədir? Səbəbin biri tay-tənis. Və yaxud da müənnəsi mənəviyyə. Səbəbin biri budur. Biri nə olsun? Ələm olsun. Səbəbin biri tərkibdir. İkincisi nə olsun? Ələm olsun. Səbəbin biri, məsələn, əlif və nunu zaiddir. Səbəbin biri nə olsun? Ələm olsun. Aydındır ikincisi. Ələmiyyət bunların, bu saydıqlarımızın hamısında şərtidir. Aydındır, başa düşdüm. Və mə ləm yüştərət fihi zalikə, lakin içtəməə məə səbəbin axər. Fəqət və huvvəl ədil. Deyir, və o şeylər ki, şərt deyil onda ələmiyyətin olması, lakin cəm olması vacibdir başqa bir şeylə, başqa bir səbəblə. Məsələn, ədil. Ədəldə ələmiyyət şərtidir. Şərt deyil axı. Bəli, vəsif də var. Bax, indi elə bir ki, biz bir dənə kəlməyə rast gəldik. O kəlmənin, o kəlmə ədildir. Düz? Məsələn, deyək ki, səlas. Səlas. Ədildir də? Deyirik ki, bu səlas qeyri-münsərifdir. Niyə görə qeyri-münsərifdir? Deyirik ki, ona görə ki, ədildir. Birinci səbəb budur, ədildir. İkinci səbəb nədir? Düzdən vəsfiyyət. Aydın? Amma ədil ələmiyyətlə də cəm ola bilir, ola bilmir. Dedi yaxı, Ömər, hə? Ələmiyyətlə də cəm ola bilir. Yəni, ələmiyyətin aradan getməsi onun qeyri-münsərifliyin aradan aparmır. Bayaq dediyimiz kimi. Məsələn, namaz məsələsi. Məsələn, qunut. Namazın ərkanı başqa şeylərlə tamamlanır, tamamlanmır. Qunut şərti də öyür ki. Aydındır. Qunutun aradan getməsi kəlməyə heç bir sədəmə yaratmır. Namaza heç bir sədəmə yaratmır. Məsələn, o əvvəl saydıqlarımızda ucmə idi, tərkib idi, əlif və nunu zaid idi, tənis bitta və yaxud da tənis mənəvi idi. Ələmiyyət bunlarda şərt idi. Ələmiyyət olmasa, bunların qeyri-münsərifliyi aradan gedir. Amma ikinci budur ki, ikinci şərt budur ki, onlarda ələmiyyət şərt olmayan. Başqa bir sifətlə də cəm ola. Məsələn, ədil. Ədildə ələmiyyət var. Amma ələmiyyətin aradan getməsi, yəni kəlməyə heç bir sədəmə yaratmaz. Çünki ədil vəsiflə də cəm ola bilir. Aydındır, başa düşdüm, bu onu demək istəyir. Və mə ləm yüştərət fihi zalikə. Amma o şey ki, onda şərt olmaya ələmiyyət. Lakin içtəməə. Nə içtəməə? Lakin cəm ola məə səbəbin axər. Başqa bir səbəblə. Axər, yəni başqa bir səbəblə cəm ola. Fəqət. Və huvə ədil, əl-ədil. O ədildir, aydındır. Ədil, yəni ələmiyyət getsə də başqa bir səbəblə cəm ola bilir. Və vəznul feil. Və vəzni feil. İzə nəkkərtəhu. İndi bunların hamısını. Bunların hamısını. Məsələn,
ümumiyyətlə qeyri-münsərif isimlərin hamısını. Və burada saydıqlarımızın da, məsələn, ucmədi, tay tənislə və yaxud da tənisi mənəvi ilə ya tərkib, ya ismi ki, onda əlif və nun zaid var və yaxud da ədilli və yaxud da bəsfdi. İza nəkkərtəhu insərəfə. Əgər onları nəkrə eləyərsənsə, onlar olacaq nə? Münsərif. Aydındır. Bunlar hamısı mərifiyə aiddir. Əgər onlar nəkrə olarlarsa, nə olacaqlar? Münsərif olacaqlar. Məsələn, biz Əhməd deyəndə bilirik hansı Əhmədlə danışırıq. Mərifət. Aydın. Məsələn, Bələbəkkə deyəndə bilirik hansı tərkibi məzcidir. Yəni, bundan danışırıq. Əgər bunlar İza nəkkərtəhu, yəni əgər sən bunların nəkrə kimi qərar verərsənsə, onda insərfə. Bunlar hamısı olacaq münsərfə. Misalların gətirəcək aşağıda. Aydındır. İmma, əmma fil qismil əvvəl fəli bəqail isim bila səbəb. Deyir, amma birinci qism. Birinci qism hansı idi? Birinci qism bu idi ki, ələmiyyət onlarda şərt olsun. Nəkrə eləsin, niyə görə münsərif olur onları? Çünki səbəbin biri qalır, digəri aradan gedir. Məsələn, tutalım ki, deyirik ki, tərkibi məzzi və yaxud da məsələn, deyək ki, məsələn, tay tənis. Təlhə, ələmdir və tay tənisi var. Düzdür, ona görə də qeyri münsərifdir. Düzdür, amma biz təlhəni nəkrə eləyəndə biz bilmirik təlhə kimdən söhbət gedir. Şəxsdən söhbət gedir və yaxud da hər hansısa bir şeydən söhbət gedir. Yəni, ismi ələmdir, yoxsa tamam başqa bir şeydir. Nəkrə deyəndə bilmirik yaxı biz. Səbəbin biri aradan getdi, gedmədi. Getdi, demək oldu münsərif. Aydındır. Deyir, əmma fil qismil əvvəl. Amma birinci qisimdə. Birinci qisim deyəndə nəzərdə tutacaqsan ki, o qisimləri ki, onlarda ələmiyyət şərt idi. Hə? Fəli bəqail isim bila səbəbin. İsim qalır səbəbsiz. Aydın? İsim qalır səbəbsiz. Və amma fil qismi sani, amma ikinci qismdə, yəni ikinci qism hansı idi? Ələmiyyət onda şərt olmasın. Aydındır. Ələm olsun, amma ələmiyyət olması şərt deyil. Aydındır. Məsələn, ədlin ələmiyyətlə birləşməsi. Aydın? Ələmiyyət şərti deyil. Fəli bəqaihi əla səbəbin vahidin. Burada bir dənə səbəb qalır, ikincisi aradan gedir. Aydındır. Təqulu, deyərsən, misal gətirir. Təqulu caə təlhətu və təlhətun axər. İndi diqqət elə. Burada o yazaq ki, gözəl aydın olsun. Yoxsa yaxşı aydın olmayacaq. Ca'a təlhətun, təlhətu, ca'a təlhətu. Niyə görə təlhətu dedik? Dedik ki, qeyri münsərif isim tənvin götürməz. Yoxsa təlhətun deyərdik. Düzdür, tənvin götürməz. Ca'a feyl, təlhətu, onun faili. Düzdür, və ətif gətirirük, təlhətun, axər, məsələn, axər, niyə görə birincidə tudidir, ikincidə tundidir? Çünki birinci təlhə bizə məlumdur ki, hansız ki, biz söhbət edirik o kişidən ki, onun adı təlhədir. Hə? Ələmiyyət var, tay tənis də var. Hə? Biz bunu tanıdığımıza görə bu bizim üçün qeyri münsərifdir. Aydın nəkirə dur. Amma təlhətun axər deyəndə başqa bir gəldi təlhə və başqa bir təlhə. Və başqa bir təlhə deyəndə biz bilmirik söhbət kimdən gedir. Bilmirik bu adamdırmı, yoxsa ulaqdırmı, yoxsa hər nəmindirsə təlhə biz bilmirik. Birinci bilirik ki, bu adamdan söhbət gedir. İkincisi nəkirədir, bizim üçün mübəhəmdir. Yəni biz bilmirik bu ikinci nədən gedir. Bunda səbəblər aradan getdi, gedmədi. Getdi, ona görə münsərifdir, təmin götürdü. Aydındır. Bu tayi tənislə olan, yəni şeyə misal, ələmiyyətə misal ki, hansı ki, nəkrə oldu.
İkinci misal budur ki, qamə. Qamə Omeru. Omeru qamə. Omeru və Omerun. Omerun axər. Hə? Ələm ədir. Düzdür? İkisi cəm oldu. Oldu qeyri münsərif. Bəs burada niyə görə tənvin götürdü? Deyəcək ki, bu nəkirədir. Biz bilmirik bu Ömər nədən söhbət gedir burada. Hansı Ömərdən söhbət gedir. Aydındır. Bu adamdırmı, yoxsa nəsə bir əşyadırmı, yəni nəkirədir də bizim üçün qaranlıq qalan bir şeydir. Bunda səbəbin biri aradan getdi, ədliyyət qalır amma. Ədil qalır. Səbəb aradan getdi. Bilmədik ki, səbəbin biri aradan getdi. Bilmirik, ələmdir, yoxsa vəsfidir, yəni nədir. Hər bir şey. Hər nəyisə. Nəkirə oldu. Oldu. Münsəlif. Aydındır. Və qamə Əhməd və Əhmədun axər. Bu da həmsinin. Aydındır. Bura qədər mətləb bitdi. Yəni, bu oxuduğumuz və ələmdən olan bura qədər müəllifin fikri bitdi. Buradan o yana başqa bir fikir başlayır. Və kullu ma la yənsərifu iza uzifə. Bax, diqqət ilə qayda deyir bir dənə. Qayda deyir. Bunu yadında saxla. Həmişə dediyimiz qaydadır. Və kullu ma la yənsərifu, yəni hər o şey ki, qeyri-münsərif olar. Ma la yənsərifu, yəni sərf olmaz, qeyri-münsərif olar. İzə uzifə əv dəxələhul lam dəxələhul kəsrə fi halətil cər. Deyir ki, zamanı ki, qeyri-münsərif isim izafə ola və yaxud da ona əliflam daxil ola, ona kəsrə də daxil olar cər halətində. Demişdi yaxı, qeyri-münsərif ismin haləti nədir? Nə tənvin götürsün, nə də cər götürsün. Düzdür? Nə tənvin götürsün, nə də cər götürsün. İndi qeyri-münsərif isim nə zaman cər götürər? Deyir, o zaman cər götürər ki, ona əliflam daxil olsun və yaxud da həmin o qeyri-münsərif isim başqa bir ismin üstünə izafə olsun. O zaman o cər götürər. Kə mərərtu bi əhmədikum. Kə mərərtu bi əhmədikum. Mərərtu bi əhmədikuma bax. Bax. Mərərtu. Mərərtu. Bax bura. Mərərtu bi əhmədə. Hə? Bi əhmədə. Mərərtu bi əhmədə. Mərərtu fiil fail bu. Bi əhmədə car məcrur həm də məf'uli mərərtudur. Hə? Bəs car məcrurdursa niyə görə cərri yoxdur? Deyəcək ona görə ki, Əhməd qeyri-münsərif isimdir. Hə? İndi bu Əhmədi izafə edirik başqa bir şeyə. Əhmədikum. Hə? Oldu muzaf muzafını ilə onda bunun buradan fətəsini çəkəcək. Cari məcrur deyil, bir əhmədikum olacaq. İzafə oldusa, cərri götürəcək. Və yaxud da, məsələn, əvvəlinə əliflam gələrsə. Aydındır. Əliflamla ne üçün olacaq? Məsələn, əl-əhmədu. Məsələn, bil-əhmədi. Məsələn, deyək ki, söhbət gedir, məsələn, bir dənə bil-əhmədi. Bil-əhmədi. Aydın, əliflam gəlib əvvəlinə. Əliflam gəlməsə olacaq bir Əhmədə. Amma əliflam gəlibsə əvvəldə olacaq bir Əhmədə. Aydındır? Hə, deyir ki, və kullu ma la yənsərifu izə uzifə əv dəxələhul lam dəxələhul kəsrə fi halətil cər. Hər o ismi ki, qeyri-münsərifdir. Zamanı ki, o zaman ki, izafə oldu ya ona əliflam daxil oldu, daxil olacaq ona kəsrə cər halətində. Aydındır? Kəm mərərtu bi əhmədikum. Mərərtu bi əhmədikum kimi və bil əhməri və bil əhmər kimi. Burada əliflam daxil olub əhmərin əvvəlinə, ona görə cəri götürüb. Təmmətil müqəddimə. Müqəddimə tamam oldu. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Mətləb aydın oldu? Bəh.